Herkese salam. Bu videomuzda natural adetlerin son mövzusu olan son mövzusunda ətraflı yazılı cevap tələb olan tapşırıqlar var ki 61'dən deməli 92'ye kadar məsələlərdir. Bunların izahını vereceğim. Başlayaq 61 sual, 61-ci sual ilə izahımıza. Usta bir gündə 3, onun köməkçisi isə 2 stol hazırlaya bilir. Onlar başqa iş görmədən bir neçə günə cəmi 60 ədəd stol hazırladılar. Bu stollardan neçəsini ustanın köməkçisi hazırlamışdır. Bir günə ikisi bir yerdə tapaq ki, 3 ikisi bir yerdə 3 üstə gələk 2 bərabərdir 5 stul hazırlayırlar. İkisi bir günə. Əgər 60 ədəd stul hazırlayıblarsa, onda 60-ı bölərəm 5-ə bərabər, deməli 60 stulu 12 günə hazırlayıblar. 12 günə. Ustanın köməkçisini soruşur. Ustanın köməkçisi günə 2 stol hazırlayırsa, onda 12 günə, 12 vuraq 2 bərabərdir, 24 stol hazırlayar. Doğru cavab 24. 63-cü məsələ. Ölçüləri 48 və 64 metr olan düzbucaqlı bu şəklində kiçik parkın ətrafına onun sərhədləri boyunca bir-birindən bərabər məsafələrdə künc nöqtələrindən başlayaraq hər birinin qiyməti 40 manat olan işıq dirəkləri bərkidilib. Bu dirəklərin alınmasına ən az neçə manat xərclənib? 68 və 44-ün əbobunu tapaq. Əbob 48-64 bərabərdir 16. Hər biri 10 ortak vurğun 6-dır. Daha sonra 48 əvvəlcə 16-ya bölək. 48-i 16-ya böləndə 3. 64-ü 16-ya bölək 4. 4-ə bərabər. Daha sonra düzbucaqlı şəklində isə elə bir düzbucaqın uzunluqları 3 və 4 kimi verilib. Perimetrin tapılması qaydası kimi gedək. 3 üstə gələk. 4 bərabərdir. 7, 14. 14. Belə. Əgər bir dirəyin qiyməti 40 manatdırsa, işıq dirəyin, yəni bir dirəyin qiyməti 40 manatsa, 14-ü vuraraq 40-a bərabərdir. 560 manat pul xərclənib. Doğru cavab olur 560. 65-ci sual. Diaqramda N və N natural ədədlərinin müxtəlif sadə vurğuları və onların sayı verilmişdir. N və N ədədlərinin sadə vurğuları ayrılışını yazın və əcrob MN, əbob bölünsün, MN nisbətini tapın. Burada 2, 3, 5-dir. Yəqin oxunur. Bax, bura 2-dir, bura 3-dür, bura 5-dir. Düşməyib şəkildə. Aha. Əvvəlcə M ədədinə baxaq. M ədədi bax bu şəkildə olanlardır. 2-nin üstü 7. M bərabər 2 üstü 7. Vurulsun 3-ün üstü 3. Baxın 3-ün üstü 3 də gəlib dayanıb. Belə. 3-ün üstü 3 vurulsun 5-in üstü 4. Aha. N-i tapaq indi. M bərabərdir 2 üstü 5 vurulsun 3-ün üstü 4 vurulsun 5-in üstü 6. 5-in üstü 6. Əçoblarını tapaq əvvəlcə bunların. Əçob. Buradan yazıram. Əçob. M-in 2 üstü 7. Vurulsun 3 üstü 3. Vurulsun 5 üstü 4. N. 2 üstü 5. 3 üstü 4. 5 üstü 6. Bölünsün. Əbobu bölünsün. Bu şəkildə yazıram. Əbob. 2 üstü 7. 3-ün üstü 3. 5-in üstü 4. 2 üstü 5. 3-ün üstü 4. 5-in üstü 6. Belə. Əkobu tapdıqda biz vuruqlardan ən böyüyünü götürürük. Məsələn, 2 üstü 5 və 2 üstü 7 varsa, deməli, mən 2 üstü 7-ni götürməliyəm. 3 üstü 3 və 3 üstü 4 varsa, 3 üstü 4-ü götürəcəm. 5 üstü 4 və 5 üstü 6-da isə 5 üstü 6-nı. Əbobda isə ən kiçiyini 2 üstü 5 vurulsun 3 üstü 3, ən kiçiyi vuruqların və 5 üstü 4 vurulsun 5 üstü 4. Sadələşdirim. Sadələşdirsəm əgər 2 üstü 2 qalır, vurulsun 3. Vurulsun 5 bərabərdir. Deməli 15. Aha. 2 üstü 2. 3 vurulsun 5 üstü 2. 5 üstü 2 qalır burada. 25-i 3-ə vuranda 75 qalır. Vurulsun 4. 75-i 4-ə vuranda doğru cavab olur. 300. Növbəti sual. Davam edək. Növbəti 67-ci sual ilə.
A ve B natural adetlerin sadə vurğulara ayrılışı verilibdir və əbob AB olarsa M-in K həsrini tapın. Əbob AB-də biz əbobda demişdik ki, vurğuların ən kiçiyini götürürük. Baxın, əgər 2 üstü M və 2 üstü 3 verilibsə, əgər əbob AB-ni 2 üstü 2 kimi götürüblərsə, deməli 2 üstü M ilə 2 üstü 2-yə bərabərdir. 2 üstü M bərabər 2 üstü 2, buradan M bərabər 2. Daha sonra 3 üstü 4, 3 üstü 5 və 3 üstü K. İkisindən bir, yəni bunlardan ən kiçiyi 3 üstü 4 kimi götürüblərsə, deməli 3 üstü K 3 üstü 4-ə bərabər olur. Bunlar getdi, K bərabərdir 4. Daha sonra 7 üstü 3. Baxın, 7 üstü N və 7 üstü 4-dən ən kiçiyi 7 üstü 3 olub. Deməli 7 üstü N bərabərdir 7 üstü 3-ə, N bərabərdir 3. M bərabər 3. M-in K həsrini soruşur. 5 üstü 2 zaten ortak deyil, götürmüyüblər. M vurulsun, N vuraq K bərabər 2 vuraq 4 vuraq 3 bərabərdir. Deməli 24 doğru cavabdır. Doğru cavab olur 24. 69 nömrəli məsələ. Ölçüləri 40 və 56 olan düzbucaqlı şəklində olan kafellərdən itkisiz istifadə etməklə yeni tikiləcək evin bir otağının döşəməsinin kvadrat formasında olması üçün onun tərəfinin uzunluğu ən az neçə metr olmalıdır? Ümumiyyətlə, yadda saxlayın ki, ən az, baxın, ən az görünəcə yazıb mayilli və qara hərflərlə. Ən az dedikdə əkobdan, bu şəkildə ən çox dedikdə isə əbobdan istifadə edin. Bu, bunun belə qaydası. İndi bizdə ən az dediyinə görə əkobdan istifadə edək. Əkob 40-56. 40-56. Əkobları 280-280-ə bərabərdir. Yəni 280 santimetr bizdən metri soruşur. Bunu da metrə çevirsək, 2,8 metr bizim doğru cavabımızdır. Daha sonra növbəti suala baxaq. Növbəti, deməli, 71-ci sual. A və B natural adətlərin sadə vurğulara ayrılışı verilib. Əkob verilib, M-in K plus B. Əkobda biz dedik ki, ən böyüyü götürüb, vurğulardan ən böyüyünü götürmək lazımdır. 2 üstü 4, 2 üstü M, amma götürüblər 2 üstü 6. 2 üstü 4 kiçikdir deyə götürməyiblər. Deməli, 2 üstü M, 2 üstü 6-ya bərabərdir. İkilər ixtisar getdi. Buradan M bərabər 6. Daha sonra, 3 üstü 2 və 3 üstü K-dan götürüblər 3 üstü 3-ü. Ən böyüyü, deməli, 3 üstü K imiş. 3 üstü K bərabərdir 3 üstü 3. Buradan K bərabərdir 3-ə bərabər almış oluruq. 5-ə baxaq. 5 üstü N, 5 üstü 6. Çünki burada 5 üstü 5 var. Deməli, ən böyüyü 5 üstü N-dir. 5 üstü 5 yazmayıblar. Deməli, 5 üstü 5 kiçiymiş, yazmayıblar. 5 üstü N bərabər 5 üstü 6. Buradan N bərabər 6. Bir də 7 yəni ortak deyil, bunu da götürüblər. 7 üstü P. 7 üstü P bərabər olub 7 üstü 3-ə. Bunlar da getdi. P də bərabərdir 3. M üstə gələk N, üstə gələk K, üstə gələk P. Bərabər 6 üstə gələk 3, üstə gələk 6, yenə üstə gələk 3. Belə bərabərdir 18. 18 bizim doğru cavabımızdır. Növbəti 73 nömrəli məsələ. Ölçüləri 48, 60 və 60 metr olan üçbucaq şəklində bağın ətrafına onun sərhədləri boyunca küns nöqtələrindən başlayaraq bir-birlərindən bərabər məsafədə olmaqla ağac əkilməlidir. Bunun üçün ən az neçə ədəd ağac əkmək lazımdır. Əbob 48 və 60-ı tapaq. Əbob 48, 60 bərabərdir 12. 48-i əvvəlcə 12-yə bölək 4. 60-ı 12-yə bölək 5. 60 tərəfləri 2 dənə olduğuna görə bir də 60-ı 12-yə bölək bərabərdir 5. Daha sonra bunları cəmləyək, aldığımız qiymətləri cəmləyək. Elə bir üçbucağın perimetrini tapırıq. 14. Deməli, ən az 14 dənə ağac əkmək lazımdır. Doğru cavab olur 14. 75 nömrəli məsələ. Diaqramda natural ədədlərinin müxtəlif sadə vurğuları və onların sayı verilmişdir. A ədədi 160 və 5 dirim ədədlərindən hansına qalıqsız bölünür? 160-ı vurğularına ayıraq 2-yə bölünür, 80, 2-yə bölünür, 40, 2-yə bölünür, 20, 2-yə bölünür, 10, 2-yə bölünür, 5, 5-yə bölünür, 1. Deməli, 160 bərabərdir 2-nin üstü 2, 4, 5 vurulsun 5-in üstü 1. Bir də indi 520 ədədinin vurğularına ayıraq. 2-yə bölünür 2 dəfə 260, 2-yə bölünür 130, 2-yə bölünür 65, 3-yə bölünür 15. Yox, 3-ə bölünmür, 5-ə bölünür, üzr istəyirəm. 5-ə bölünür 13, 13-ə bölünür 1.
Deməli 520 ədədin vuruqlarına ayrılışı, sadə vuruqlarına ayrılışı 2 üstü 3, 5-in üstü 1, 10 üstü 1-dir. Bu belə. Ədədimiz isə bizim 2-nin üstü neçədir? 4 vurulsun. 5-in üstü bura 7-dir demək. 6 və 8-in arasında yerləşirsə 7 vurulsun və bir də 13-ün üstü 13-ün üstü 11. Hansına bölünür deyəndə, bax, buna qalıqsız bölünməyəcəkdir. Nəyə görə? Ona görə ki, baxın, 2 üstü 5, 5-in üstü 1. Bəli, bu 5-dər ixtisar gedir 6 qalar. Axı, 2 üstü 4, 2 üstü 5 ixtisar gedəndə burada məxrizdə 1-2 qalınır. 2, 5 və 10-cu tam bölünmür. Ona görə də, deməli, doğru cavab 520. Həqiqətən yoxlayaq. 2-in üstü 3, 5-in üstü 1, 13-ün üstü 1. Baxın, burada qaldı 2. Burada qaldı vurulsun 5 üstü 6, 13 üstü 10. Bax belə, qalıqsız bölündü. Doğru cavab 520. 77 nömrəli məsələ. Əcəb A faktorial B faktorial, sonra əbəb A faktorial B faktorial 3-ə bərabər olarsa AB hasını tapın. Deməli, bu ədədlərdən A bərabərdir, 1 faktoriala bərabərdir, yəni 1-ə. B bərabərdir, 2 faktoriala bərabərdir, yəni 2-yə. Həqiqətən, əcəb 1 və 2 qarşılıqlı sadə ədədlərdir. 1-2 üstə gələk, əbəb 1-2. Əcobları 2-yə, yəni həmin ədədlərin hasilinə, əbobları isə 1-ə bərabərdir və doğru cavab olur 3. AB hasilini soruşur, 1 vurulsun 2 bərabərdir, 2 doğru cavabdır. 79 nömrəli məsələyə baxaq. Məsələ 79. Əbob AB, A plus B, A minus B 1-ə bərabər olarsa, A minus B bölünsün, A plus B bərabərdir. 66-da 54. Səsim hələ xəstəlikdən sonra tam düzəlməyib. Bunları nəyə? 2-yə ixtisar aparaq. 6-ya gedər amma. 11-də 9. 6-ya getdi. 11-də 9. Çarpaz vuraq. 11A minus 11B bərabərdir. 9A üstə gələk. 9B. Bir tərəfə keçirsə 2A bərabərdir. 20B. A bərabərdir. 10B. 2-yə böldüm. Onda bizə nə soruşur? Əbob A və əbob A plus B, A minus B 1-ə bərabərdir. Qiymətləri yerinə yazıram. Əbob A plus B. A plus B A-nın yerinə 10B yazıram. Bax, A plus B-ni yazsam, 10B, üstə gələk B, bərabər 11B. Bura yazıram 11B. 11B, bir də A minus B var. Yəni, 10B minus B bərabər 9B. Belə yaza bilərəm. 9B. Bərabərdir 1. Əbublarda nə inirdi? Ortaq olanları götürdük B. Deməli, buradan B bərabərdir 1-ə. B 1-ə bərabərdirsə, onda A bərabərdir 10B-yə bərabər olduğuna görə 10 vuraq 1 bərabərdir 10. Bizdən əcob AB-ni soruşur. Əcob AB bərabərdir. Əcob 1, 10. 1 və 10 qarşılıqlı sadə ədədlər olduğuna görə əcobları həmin ədədlərin hasilinə bərabər olar. Doğru cavab 10. 81 nömrəli məsələ. Traktorun ön və arxa təkərlərinin radiusları 2 və 3. Bura 2 olsun, bura 3 olsun. Əgər təkərlər üzərində olan A və B nöqtələri yerlə təmasda olarkən traktor hərəkətə başlayarsa, ən azı, deməli, əcobdan istifadə olunacaq. Neçə metr yol getdikdən sonra ilk dəfə A və B nöqtələri yenidən eyni anda yerlə təmasda olar. Əvvəlcə birinci çevrənin radiusunu tapım. 2πr, 2πr ilə, daha doğrusu uzunluğunu tapım, üzr istəyirəm. 2 vurulsun, 3 vurulsun, 2 bərabərdir. Deməli, 6, 12. İkinci çevrənin uzunluğunu tapım. 2πr, 2 bərabər, 2 vurulsun, 3 vuraq. 3 bərabər 18. Daha sonra həmin ədədlərin əcobunu tapın. Çünki ən az deyil. Ən az dediyinə görə əcobdan istifadə olunmalıdır. 12 və 18 bərabər doğru cavab olur. 36. Deməli, 36 metr yol getdikdən sonra yerlə təmasda olarlar. Doğru cavab olur. 36. Daha sonra növbəti 83 nömrəli məsələyə baxaq. Məsələ 83. Uzunluğu 40 cm, eni 32 cm olan düzbucaqlı formalı vərəqdən elə bərabər kvadratlar kəsilməlidir ki, bu vərəqin hər hansı hissəsi artıq qalmasın, ən çox sözü varsa, deməli biz nədən istifadə etməliyik? Əbobdan. Ən çox neçə ola bilər və bu zaman neçə kvadrat alınacaq? Əbob, əboblarını tapaq. Ümumiyyətlə, əboblarını tapanda 40 və 32 hər biri 8-ə bölünür. Ortaq bölən hər birində 8-dir. Belə, deməli, əvvəlcə 32-nin 40-ı bölək 8-ə, 40 bölünsün. Deməli, biri 8. Biri oldu 8. Yəni, 8 cm.
8 santimetre tapdım. Uzunluğu en çok 8 santimetre olabilir. Ve de neçə kvadrat alınacak? 40'ı bölürüm 8'e 5. Bir de 32'ni bölürüm 8'e beraber de 4. 5 vurak 4 beraber 20. 8 ve 20 bizim doğru cevabımız olur. 85 nömrəli otaqda çoxlu kitablar var. Bu kitablar 4-4, 5-5 veya 8-8 dəstə bağlasaq. Hər dəfə bir kitab artıq kalır. Eğer kitabları 9-9 dəstəliyib bağlasaq artıq kitab kalmaz. En az neçə kitab ola bilər? En az sözü varsa deməli biz əkobdan istifadə edək. Deməli əkob 4-5-8 bərabərdir 40. Bunların əkobu 40'a bərabərdir. Əgər hər dəfə bir kitab artıq kalır deyə 40 plus 1 bərabər 41 edir. Və deyir 9-9 bağlasaq deyir. Bax 9-9 bağlasaq kitab artıq kalmaz. Yəni bu 41 9-a qalıqsız bölünməlidir amma bölünmür. Bölünmür. Çünki burada qalır 4 dəfə 9 dəfə 4, 36, qalıq 5. Olmadı. 5 dənə kitab artıq qalır. Deməli, biz 40'ın misillərindən yola çıxmalıyıq. 40'ın 2 misli olur 80. 80 bir kitab artıq qalır deyə 80 plus 1 bərabər 81. Görək 9'a bölünürmü? Bəli, qalıqsız bölündü. Deməli, otaqda ən az 81 kitab ola bilər. Doğru cavab olur 81. 87 nömrəli məsələ. Uzunluğu 54, eni 43 olan düzbucaqlı formalı bağ sahəsinin perimetri boyunca hasar çəkilməlidir. Bunun üçün ən çox sözü var. Bunun üçün aralarında məsafə bərabər olmaq şərtilə dirəklər basdırılmalıdır. Qonşu dirəklər arasındakı məsafə ən çox nə qədər ola bilər və bu zaman neçə dirək lazım olacaq? Bağ sahəsinin küsurlarında mütləq dirək olmalıdır. Bu heç. Ən çox dediyinə görə deməli əbobdan gedək. Əbob 54-42. 54-42 bərabərdir 6. 6'ya bölünür. Bəli. Və 54'ü bölək. 54'ü bölək 6'ya bərabər 9. 42'ni bölürəm 6'ya bərabər 7. Deməli, nə edirəm? Və bizə nə soruşur? Baxsa, ən çox hə. Tapdıq. Deməli, məsafələr ən çox nə qədər qonşuluq məsafə ən çox nə qədər ola bilər və ən çox məsafə 9 və 7. Ən çox məsafə 6 ola bilər. Özür istəyirəm, 6. İndi tapaq ki, neçə dirək lazımdır? 2 vurulsun 9 plus 7 bərabərdir. 2 vurulsun 16 bərabər 32. 32, yəni düzbucaqlıqsa elə bir bunun perimetrini tapırıq bu rəqəmlərlə. 32 dirək lazımdır. Doğru cavab olur 32. 89 nömrəli məsələ. 20 şagird oxuyan 5A sinifində əlaçı şagirdlərin hər birinə dəftər və qələm dəstə hədiyə verildi. Hədiyə edilən dəftər və qələmlərin sayları diaqramda göstərilib. Şagirdlərə eyni tərkibdə, çeşiddə hədiyə dəstə verildiyi məlumdursa, bu sinifdə ən az neçə şagird əlaçı deyil. Əvvəlcə bunların əboblarını tapaq. Əbob. Deməli, nəyə tapaq? Dəftərlərin sayı. Dəftərlərin sayı, baxın, görürük, burada 42, 44, 46, 48, 52 çatıb. Dəftər 42, qələm. Qələmlərin sayı. Deməli, 50, 52, 54. Qələm 54. 42 və 54-ün indi əbobunu tapaq. Əbob 42, 54. Bərabərdir 6. Deməli, əgər 20 nəfər, 6 nəfər əlaçıdır. Bax, 6 nəfər biz əlaçını tapmışıq. Və deyir ki, əlaçı deyil. Cəmi 20 nəfər varsa, 6 nəfər əlaçısa, deməli 14 nəfər əlaçı deyil. Doğru cavab olur 14. 91 və sonuncu sual. Anar və Rəşad kitablar aldılar. Anara aldığı kitablara 108 manat. Rəşad isə bundan 24 manat az pul xərclədi. Yəni 108-dən çıxarıq 24-ü bərabərdir 84 manat. 84 manat pul xərclədilər. Bütün kitabların qiyməti eynidir və manatla tam fərq olunur. Bir də kitabın qiyməti ən çox deyəndə nə yazırdıq? Əbobunu tapırdıq. Ən çox neçə manat ola bilər? Bu zaman Anar və Rəşad hərəyə neçə kitab olmuş ala bilər. Bir kitabın qiymətini tapaq. Ən çox 108 və 84-ün əbobunu. Təbii ki, bu olar 12. Deməli, bir kitabın qiyməti ən çox 12 manat ola bilər. Anar onda 108, cəmi kitablara 108 manat pul verib. Kitabın biri 12 manatdırsa, onda 9 kitab alıb. 9 kitab alıb. Rəşad isə 84 manat pul verib və bir kitabın qiyməti 12 manatsa, deməli, Anar Rəşad isə 7 kitab almış olar. Belə, bu qədər. Diqqətinizə görə sağ olun. Hələlik.